yaşlı Azərbaycan Xalq Cümhuriyyətinin tarixində Azərbaycanın müstəqilliyini qazanmasında Şəki qəzası və Şəkillilərin xüsusi rolu var. 19-cu əsrin birinci yarısından etibarən Şəki Azərbaycanın ən güclü sənaye şəhəri olub. Burada ipək fabrikləri, manufakturalar açılıb. İqtisadi baxımdan təmin olunmuş Şəkillilər həm də savadlı, təhsilli olublar. Amma bütün bunlarla yanaşı Şəkilləri fərqləndirən his güclü istiqlal sevgisi olub. Məhz bu duyğuya görə 20-ci əsrin əvvəllərində Azərbaycanda qırğınlar törətməyə başlayan ermənilərin qarşısını Şəkilə almaq mümkün olub. 1917-ci ildən başlayaraq 19-cu əsrdən 1806-cı ildən Çar Rusiyası tərəfindən Şəkiyə köçürülən köçmə ermənilər 1917-ci ildən etibarən təxribatçı fəaliyyət göstərirdilər, Şəkidə dağıntılar törədirdilər. Amma Şəkil ziyalıları, siyasi xadimlər və vətənpərvər ordular xüsusi hərbi dəstələr yaratdılar və bu hərbi dəstələrin səyləri nəticəsində ermənilər burada istəklərinə nail ola bilmədilər. Yəni Qubadakı qədər, Bakıdakı qədər, Şamaxıdakı qədər qırğınlar törədə bilmədilər, məğlubiyyətə uğradılar. Həmin vaxt hərbi dəstələrin yaranmasında Şəkinin ziyalı ailəsi olan Nəbbəyovların, xüsusilə də Bəhram bəy Nəbbəyovun xüsusi rolu olub. Onun başçılığı ilə yaradılmış hərbi dəstələr ermənilərin can fədai dəstələrini yerlə yeksan edə biliblər. Bəhram bəy 1920-ci ilin mart-aprel aylarında Cümhuriyyət hərbi qüvvələrinin Qarabağda erməni daşnak işğalçılarına qarşı apardığı əməliyyatlarda fəal iştirak edib. Onun komandiri olduğu batareya Malıbəyli Şuşa kənd ətrafında gedən döyüşlərdə xüsusilə fərqlənib. Ermənilər burada yerli əhalidən təşkil olunmuş könüllü dəstələrin güclü müqaviməti ilə üz-üzə gəliblər. Hələ Nuru Paşa Tiflisdən gəlməzdən öncə Şəkidə türk zabitləri və çavuşlarından ibarət dəstələr yaradılıb, ermənilərlə vuruşub. İndi naməlum türk əsgərinin məzarlığı Şəkillilərin həmin qəhrəman türk əsgərlərinə ehtiramıdır. Şəkili mütəfəkkirlərin də Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasında böyük əməyi olub. Maarifçi Rəşid bəy Əfəndiyevin başçılığı ilə 1917-ci ildə Şəkidə azadlıq hərəkəti başlayıb. Şəhərdə kütləvi mitinglər keçirilib. Elə həmin dövrdə Rəşid bəy Əfəndiyev həm də Nuxan Maarif təşkilatını yaradıb. Rəşid bəy Əfəndiyevin qardaşı Abdullah bəy Əfəndizadə və Mürsəl bəy Sədrəddinov 1917-ci ilin mart ayında Bakıda keçirilən Qafqaz müsəlmanlarının qurultayında iştirak etdi. Azərbaycan Xalq Cümhuriyyəti yarandıqdan sonra isə Abdullah bəy Əfəndizadə Şəkidən parlament deputatı kimi Azərbaycan Xalq Cümhuriyyəti parlamentində yer aldı. Abdullah bəy Əfəndizadə millilər hərəkatında xüsusi çəkiyə malik olan bir insan idi. Necə? Azərbaycan Xalq Cümhuriyyətinin yaradan, yəni əsasən orada volontiyor rol oynayan Müsavat Partiyasından başqa müsavatı dəstəkləyən bir Əhrar Partiyası da var idi. Əsasən Əhrar Partiyasının üzvləri Şimali Qərbi Azərbaycan ərazisinin cəmaatı idi. Və Əhrar Partiyasının sədri də Abdullah bəy Əfəndizadə idi. Nuxa qəzasını təmsil edən Abdullah bəy Əfəndizadə parlamentin ən fəal üzvlərindən biri olub. O, uzun sürən milli mücadilə nəticəsində əldə edilmiş istiqlalı qazanılmış ən böyük tarixi zəfər hesab edirdi. Onun sayəsində Nuxada qısa müddətli pedaqoji kurslar açılır. Bundan əlavə Şəkidə həm də yaşlılar üçün Azərbaycan dilini öyrədən xüsusi kurslar işə düşür. Azərbaycanın ilk ordu quruculuğunda da Şəkillərin böyük rolu olub. Köhnə Çar ordusunda xidmət edən Bəhram bəy Nəbbəyov sonradan istiqlal mübarizəsinə rəhbərlik edib. 1919-cu ildə onun rəhbərliyi ilə Şəki alayları Zəngəzurda, Qarabağda, Naxçıvanda erməni hücumlarının qarşısını almaq üçün köməyə getmişdilər. Bəhram bəy Nəbbəyov 30-cu illərdə Sovet hökumətinə qarşı üsyanlara rəhbərlik edib və həmin döyüşlərdə həlak olub. Cümhuriyyət süqut eləyənə qədər də Azərbaycanın başqa siyasi xadimləri kimi də Bəhram bəy Nəbbəyov, Rəşid bəy Əfəndiyev, Əbdülləli bəy Əmircanov, Mürsəl bəy Sədrəddinov, Haşim bəy Əmircanov kimi şəxslər Azərbaycan Xalq Cümhuriyyətinin yaşadılması uğrunda, Azərbaycan xalqının mədəni, mənəvi, iqtisadi inkişafı uğrunda mübarizə aparmışdılar. Azərbaycanda Sovet hökuməti qurulduqdan sonra belə Şəkillilərdə istiqlaliyyət hissləri çox qalmışdı. Və 1930-cu ildə Azərbaycanda bir neçə bölgədə üsyanlar baş verdi və ən böyük üsyan da vaxtı ilə Cümhuriyyətin qurulmasında iştirak edən şəxslərin rəhbərliyi ilə olan Şəki Zaqatalı üsyanı idi. 1930-cu ildə bu üsyan qalxdı və üsyan zamanı qalan ziyalıların böyük bir hissəsində repressiyalara məruz qaldılar. Yaxınlıqda olan qəbirsanlıqda yüzlərlə milli ziyalı məhv edilmişdi.
İndi Şəki Azərbaycanın inkişaf etmiş bölgələrindən biridir. Azərbaycana gələn turistlər də yolunu qədim tarixi abidələr, nadir memarlıq nümunələri ilə zəngin Şəkidən salır. Amma unutmayaq ki, bu yolun əsası da məhz Xaçı dövründə qoyulub. Azərbaycan hökuməti 1919-cu il aprelin 24-də Yevlax-Şəki şose yolunun təmiri üçün 210 min manat vəsait ayırıb. İndi isə bu yol hər bir azərbaycanlı kimi şəkilləri də müstəqil, azad gələcəyə aparır.